Udmurtiya nümayəndə heyəti Bakıdakı Rus evində olub. Bakıdakı Rus evinin rəhbəri İrek Zunurov Udmurtiya Respublikasından olan nümayəndə heyəti ilə görüşüb. Ennews'un xəbərinə görə, tədbirdə Rusiyanın Azərbaycandakı ticarət nümayəndəsi Ruslan Mirsayapov, Rusiyanın Azərbaycandakı səfirliyinin müşaviri Aleksey Stundiyarski, Udmurtiya hökuməti sədrinin müavini Mikhail Xomiç, Respublika başçısının beynəlxalq əlaqələr üzrə müşaviri Dimitri Ryabov, Udmurtiya Respublikasının İnkişaf Korporasiyası, Udmurtiya Dövlət Universiteti və Glazov Dövlət Pedagoji Universiteti, Azərbaycan Udmurtiya Dostluq İctimai Mərkəzi, eləcə də Azərbaycan Təhsil Nazirliyinin nümayəndələri iştirak ediblər. Tərəflər region və Azərbaycan universitetləri arasında birgə mədəni tədbirlərin təşkili və təhsil sahəsində universitetlər arasında əməkdaşlıq məsələlərini müzakirə ediblər.